İdmançı Kamil Zeynallıya və başqalarına qarşı dələduzluq etməkdə təqsirləndirilən Emil Ağayevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda son sözdə çıxış edən təqsirləndirilən Emil Ağayev məhkəmədən ona bəraət verilməsini xahiş edib. Daha sonra hökm oxunub. Hökmə əsasən təqsirləndirilən Emil Ağayev 8 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Emil Ağayev Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə təqsirləndirilir. İkintisi ilə məşğul olan Emil Ağayev ümumilikdə 300 min manatdan çox pul vəsaitini dələduzluq yolu ilə ələ keçirməkdə ittiham olunur. İttihamda göstərilib ki, təqsirləndirilən şəxs Emil Ağayev etibardan sui-istifadə edərək Ceyhun Balıqlanovun 58 min manatını, idmançı Kamil Zeynalının isə 20 min manatını mənimsəyib. Təqsirləndirilən şəxs eyni sulla Vasif Yusifova qarşı 53 min manatlıq dələduzluq edib. O, iş üzrə ümumilikdə 7 nəfərə qarşı 300 min manatlıq dələduzluqda ittiham olunur.